Yerleşen Sevgi Uşaq Evidir. 10 may tarixində dövlət orqanları tərəfindən keçirilən monitorinqlər zamanı sözü gedən uşaq sığınacağında uşaqlara şiddət göstərildiyi məlum olub. Aça bilərsiniz, zəhmət olmasa? Mediyadan gəlmişik. Sevgi Evi Qadın və Uşaq Sığınacağından məsələ ilə bağlı açıqlama almaq istəsək də əvvəlcə açıqlamadan imtina etdilər. Çəkilişin qeyri-qanuni olduğunu iddia edərək əraziyə polis əməkdaşları çağırıldı. Polis əməkdaşları gəldikdən sonra sığınacağın təşkilatçısı Könül Qasımovadan çətinliklə də olsa açıqlama ala bildik. O bildirdi ki, yayılan məlumatlar yanlışdır. Sığınacaqda uşaqlara qarşı şiddət göstərilmir və bura həmin sığınacaq deyil. Reportun 3 müxtəlif mənbədən aldığı məlumata görə bura uşaqlara şiddət göstərilən sığınacaqdır və yayılan informasiyalar doğrudur. Burada heç bir axtarış, prokuraturanın axtarışı olmayıb və uşaqları hal-hazırda gətirəcəm. Bura şiddət görmüş uşaqlar gəlir, düzdürmü? Sığınacaq nədir? Gecə məsələn, polislər bizdən niyə razıdır? Gecə 3-də evin aparası deyil ki polislər. Zəfər Ölkən xanım, uşaq var, ana ilə tutulubdur, ya nəsə olubdur, gətirmiş uşaq, diri gətir. Bura bizə gələn qayımlıqdan, icralardan gəlir, sosial xidmətlərdən gəlir və polis orqanlarından gəlir. Siz yəni iddia edirsiniz ki, burada heç bir araşdırma aparılmayıb? Mənə monitorinq hamıya gəldi ki, monitorinq gəlib, hamıya gəlir o. Hansı tarixdə gəlibsə monitorinq? Monitorinqlar 3 tarixdə gəliblər. Ən axırıncı ayın 28-i mayda gəlibdir. Ondan əvvəl? Əvvəlkilərin tarixlərin... Təqribən, aprelin? Aprel, hə, o vaxtlarda gəliblər. 28 mayda axırıncı monitorinqimiz gəlib və bir problemimiz də olmayıb. Qeyd edək ki, fakta görə Sabunçu rayon prokurorluğunda cinayət işi başlanılıb. Hazırda məsələ ilə bağlı istintaq davam edir.